Ey sərvətləri talan olunan, gələcəyi və seçkiləri uğurlanan, mübariz insanları məhbəsdə rüşvət xorları vəzifədə olan xalqım, xoş gördük sizi. Sizləri bu meydanda görməkdən qürur hissediyorum. Çünki ayaqda olan, meydanda olan xalq məğlub edilməzdir. Həmin xalq istədiyinə nail ola bilər. 25 ildir ki, bu hakimiyyət bütün miqyaslarda olan seçkiləri saxlaşdırır. Amma bu prezident seçkilərinin bir özəlliyi var. Əvvəllər bu nadürüstlər xalqın səsini oğurlayırdılar. Amma indi bütövlükdə seçkinin özünü oğurlayıblar. Yəni, sizdən qorxurlar. 5-10 nəfər insanın bir yerdə olmasından qorxan bu hakimiyyət seçkiləri 6 ay qabağa çəkir və özü bildiyi formada seçkiləri aparmağa çalışır. Əgər 2003-cü ildən indiyə qədər 15 il vaxt ərzində ölkə başçısı bu ölkəyə bir gün ağlaya bilməyibsə, Azərbaycanın ən böyük dərdi olan Qarabağı qaytara bilməyibsə, Azərbaycanda işsiz yaradan qaldıra bilməyibsə, Azərbaycanda əksinə rüşvət xorluğa və korrupsiyaya geniş imkan açıbsa, indən sonra onun prezident olmağının bu xalqa nə xeyir? Cəmiyyətdən əxlaq örgənin öz əxlaqınızı cəmiyyətə verməyin. Bunlar eşitmədilər. İndi də Avropada olan fədakar insanlarımızın bunların xalq etdiklərinin onda birini bunlara qaytaranda bunlar artıq ona dözmürlər. Həmin insanların Azərbaycanda olan valideynlərinin məzarları təhkir olunur. Həmin şəxslərin Azərbaycanda olan ana bacıları polisə çağırılır. Onlara yenə fiziki və mənəvi işgəncə verilir.